Bakıda 21 il əvvəl taksi sürücüsünü öldürən Bəxtiyar Dadaşov və İlham Məmmədovun cinayet işi ilə bağlı bəzi məqamlara aydınlıq gətirilib. Sözü gedən qətlin üstünün açılması barədə Daxili İşlər Nazirliyi və Baş Prokurorluq 2021-ci dekabrın 17-sində birgə məlumat yayıb və bildirilib ki, 2003-cü ildə dekabrın 29-unda Suraxanı rayonunun Əmircan qəsəbəsində Bəxtiyar Dadaşov və İlham Məmmədov quldurluq niyyəti ilə taksi sürücüsü 1954-cü il təvəllüdlü Ramiz Əmirovu boğaraq öldürüblər və meyitini avtomobildə qoyub hadisə yerindən uzaqlaşıblar. Keçirilən əməliyyat istintak tədbirlərinə baxmayaraq, ölüm işi 18 il ərzində bağlı qalıb. İstintak materiallarından aydın olur ki, mərhum Ramiz Əmirovun meyiti 2003-cü ilin dekabrın 29-unda Əmircan qəsəbəsi Qulu Quliyev küçəsindəki 17 saylı evin qarşısında Volga markalı avtomobilin arxa oturacağında aşkar edilib. Avtomobilin salonuna baxış zamanı bəzi nümunələr, əl barmaq izləri götürülüb. İzlərdən birinin mərhum Ramiz Əmirova, digərlərinin isə naməlum şəxslərə məxsus olması müəyyən edilir. Şahidlərin ifadəsi əsasında şübhəli şəxslərdən birinin fotorobotu hazırlanaraq istintaqa təqdim olunur. Cinayət işin üstü 18 ildən sonra, yəni 2021-ci ilin dekabrında açılır. Belə ki, Suraxanı rayonu polis idarəsindən göndərilən bir məhbusun əl barmaq izinin təsviri mərhum Ramiz Əmirov öldürülən zaman onun avtomobilindən götürülmüş izlərdən biri ilə tutuşdurulur və uyğunluq ortaya çıxır. Beləcə 1979-cu il təvəllüdlü, əvvəllər bir neçə dəfə məhkum olunmuş Sumqayıt şəhər sakini Bəxtiyar Dadaşov cinayətin iştirakçısı kimi məsuliyyətə cəlb olunur. Bəxtiyar Dadaşovun ətrafında keçirilən istintak hərəkətləri nəticəsində onun sözü gedən ölüm faktını İlham Məmmədovla birgə törətməsi dəqiqləşir. Ancaq İlham həmin müddətdə artıq vəfat etdiyindən onun barəsində cinayət işinə xitam verilir. İstintakla müəyyən edilib ki, Bəxtiyar Dadaşov dostluq etdiyi İlham Məmmədovla birlikdə 2003-cü ilin dekabrın 29-unda gecə saat 1 radələrində üzərlərində pulları az olduğu üçün istənilən taksi sürücüsünə zor tətbiq edərək pulunu ələ keçirmək qərarına gəlirlər. Elə bu məqsədlə Nizami Muzeyinin yaxınlığında müştəri gözləyən Ramiz Əmirovun avtomobilinə minib Əmircan qəsəbəsinə gedəcəklərini deyiblər. Qəsəbənin işıqlandırılmayan küçələrindən birinə çatandan sonra sürücüdən avtomobili saxlamasını tələb edirlər. İlham Məmmədov əli ilə Ramiz Əmirovun boğazından sıxaraq onu boğub. Bəxtiyar Dadaşov isə onun qollarını tutaraq tərpənməsinə imkan verməyib. Bundan sonra sürücünün üzərində olan köhnə pul vahidi ilə 40.000 manatı ələ keçiriblər. Mərhum Ramiz Əmirovun həyat yoldaşı Aybəniz Əmirova isə ifadəsində göstərib ki, gecə saat 2 radələrində naməlum şəxs onların evinə zəng edərək Ramizi girov götürmüşük, yarım saata 500 dollar çatdırmalısınız deyərək hədə qorxu gəlib. Dərhal ev telefonundan Ramizin mobil nömrəsinə zəng etdikdə yenə həmin şəxs cavab verib. Bundan sonra Aybəniz Əmirova polisi məlumatlandırıb. Ancaq həmin ərəfədə artıq Ramiz Əmirov öldürülmüş olub. Cinayət işinə Bakı Ağır Cinayətlər Məhkəməsində baxılıb. Məhkəmənin hökmü ilə Bəxtiyar Dadaşov 7 il 3 ay müddətinə azadlıqdan məhrum edilib.